Prezident İlham Əliyev ötən gün Cəbrayıla səfəri zamanı bir qrup rayon sakini qarşısında çıxışında vaxtilə Qarabağ danışıqları zamanı Minsk qrupuna həmsədirlik edən dövlətlərin təzyiqləri ilə özləşdiyini bildirib. Prezident deyib ki, bu təzyiqlərdə məqsəd Azərbaycanı öz torpaqlarını azad etməkdən çəkindirmək və Qarabağın itirilməsi ilə barışmağa məcbur etmək idi. Bizə edilən təzyiqlərin və təxribatların təməlində bax Qarabağ amili idi. Çünki prezidentlik dövründə mən bunu bir neçə dəfə demişəm. İndi hələ vaxt tam yetişməyib ki, mən xalq qarşısında tam mənzərəni açım. Amma belə tezislər var idi ki, bəli, siz gərək Qarabağı unudasınız. Siz gərək bu vəziyyətlə barışasınız. Deməli, Ermənistanla barışasınız, əməkdaşlığa başlayasınız. Neçə dəfə təklif edilirdi ki, Azərbaycan güc tətbiq etməməklə bağlı öhdəlik götürsün öz üzərinə. Mən hər dəfə imtina edirdim, hər dəfə. Sonuncu dəfə aprel döyüşlərindən sonra Viyana görüşündə. O vaxt məğlubiyyətdən sonra Ermənistanı dəstəkləmək üçün Minsk qrupunun həmsədri olan Amerika Birləşmiş Ştatları Viyanada tələm-tələsik bu görüşü təşkil etmişdi. Mən o görüşə gələndə artıq orada Minsk qrupunun xarici işlər nazirləri əyləşmişdilər və mənə bir protokol, yəni bir bəyanat mətnini verdilər. Mən elə orada dedim ki, əgər bunu siz hazırlamasınızsa, bunu bir gün əvvəl, iki gün əvvəl verəydiniz. Niyə məni fakt qarşısında qoyursunuz? Mən başladım orada oxumağa. Gördüm ki, burada bizə sərf etməyən müddəalar var, o cümlədən güc tətbiq etməməklə. Mən imtina etdim, dedim ki, mən buna imza atmayacağım. Dedilər, necə? Dedim belə. Siz özünüz nə istəyirsiniz, qəbul edin, mən buna imza atmayacağım. Yəni sözüm odur, bütün təzyiqlərin təməlində bu dayanmışdı ki, biz daxili problemlərlə məşğul olaq, daxili problemlərin içərisində çabalayaq ki, Qarabağ unudulsun və Ermənistan bu torpaqlara əbədi sahib olsun. Bəzi xarici ölkələrin nümayəndələri deyirdilər ki, siz gərək reallıqla hesablaşasınız, siz müharibəni uduzmusunuz, yeni müharibəni heç kim qoymayacaq, biz qoymayacağıq, qonşu ölkələr qoymayacaqlar, bizi hədələyirdilər. Hədələyirdilər ki, müharibə başlasa, biz yenə torpaq itirəcəyik. Ermənistanın oğurluğa görə bugün həbsdə olan keçmiş müdafiə naziri bizi hədələyirdi. Amerikada hədələmişdi. Yəni, o bunu öz başına demişdi, yox. Onun ağzına bu sözləri qoyanlar olub ki, biz bu vəziyyətlə barışaq, bu torpaqlardan əl çəkək, deyək ki, bəli, gəl indi Ermənistanla əməkdaşlıq edək. Mən demişdim ki, heç vaxt əməkdaşlıq etməyəcəyik. Mən demişdim ki, nəyin bahasına olursa olsun, Ermənistanı iqtisadi cəhətdən çöktürəcəyik. Bütün neft qaz kəmərləri, nəqliyyat xətləri, dəmir yolu hamısı Ermənistandan yan keçdi. Yəni, nəhayət, Ermənistanı çöktürdük. İqtisadi cəhətdən artıq bizimlə rəqabət apara bilmədi. Hərbi cəhətdən apara bilmədi. Müftə alsa da yenə də o istədiyi silahları ala bilmədi. Beləliklə, Ermənistanda daxili böhran artıq qaçılmaz idi. Xalq qalxmışdı. Nifrət etdiyi Sarkisyan rejiminə qarşı qalxmışdı və dəyişiklik oldu. Mən o vaxt demişdim, bəli, o dəyişiklikdə bizim əlimiz olub. Əlbəttə ki, birbaşa yox. Biz yalan danışmamalıyıq. Bizim birbaşa yox, amma dolayısıyla, əgər Ermənistan inkişaf edən ölkə olsaydı, xalq ayağa qalxardı, əlbəttə ki, yox. Ona görə bu hakimiyyət dəyişikliyində bizim rolumuz kifayət qədər böyük idi. Mən deyirdim ki, bizim hədəfimiz nəyin bahasına olursa olsun, torpaqların azad edilməsidir və biz ölüm savaşına çıxdıq. Bunu hər kəs bilir. Çünki kim deyə bilərdi ki, hansı ölkə necə hərəkət edəcək? Mən bu garansiyanı verə bilməzdim. Biz faktiki olaraq ölüm-dirim savaşına çıxmışdıq. Yəni, ya ölüm, ya olum, vəssalam, qurtardı. Daha səbrimiz tükənmişdi.